Göyçayda ağır yol qəzası baş verib. Oktyabrın 18-də saat 23 radələrində Göyçay rayonunun Ləhçiplaq kəndi ərazisində QAZ-24 və VAZ-2105 markalı avtomobillər toqquşub. Hadisə nəticəsində VAZ-ın sürücüsü 1993-cü il təvəllüdlü Zamiq Kərimli aldığı xəsarətlərdən hadisə yerində ölüb. QAZ-24-ün sürücüsü 1976-cı il təvəllüdlü Aqil Abdullayev və sərnişini 1990-cı il təvəllüdlü Müşfiq Əzizov xəsarət alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, bir nəfərin ölümü, iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi ilə bağlı rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırmalar davam edir. Bir dəqiqə danışacağıq. Bir dəqiqə danışacağıq.